Magazin Plus bu dəfə illərdir ki küsülü olan prodüserlər Səbinə Rəcəbli və Mədinə Məliki barışdırdı. Maşallah arıqlayıb, maşallah qəşəkləşib. Zaten qəşəng idi, amma arıqlayıb xeyli kilo atıb. Mən tanımadım onu, vallahi billahi. Məndə yox deyil şey, mən ya üzürəm, ya düzürəm. Bildiyimiz kimi, məşhur prodüserlər bir neçə il əvvəl X kanalların birində yayımlanan verilişdə bir-birinin ünvanına sərt sözlər demişdilər. Onlar tədbirlərin birində bir yerdə Magazin Plus kamerasına tuş gəldilər. Bizim qalmaqal vaxtımızda belə idi, tutuş-mutuş bir xanım idi. İndi arıqlayıb. Səbinə xanım, gəlin bura, gəlin bura, gəlin bura. Gəlin, gəlin bura, gəlin bura. Aysel məni gözləyir, zaten mən deməsəm gəlməyəcək. Aranızdakı qalma-qaldan sonra barışmısınız da, yəni Mədinə xanım deyir ki, barışmısınız. Təbii ki, barışmısınız. Biz elə orada olduq və salam. Prodüserlər bu barədə ilk dəfə danışdılar. Biz barışmışıq. Yəni bizim aramızda buzlar əriyib. Bəli. Biz bir-birimizi çox istəyirik. Can, çox sağ olun. Və bir daha ümid edirəm ki, heç vaxt belə. İnşallah. Mən fitvaya gedən deyiləm, Səbinə xanım da gedməz yəni. Qeyd edək ki, bütün bu hadisələr həmkarımız Aysel'in ad günü tədbirində baş verdi. Kameramız qarşısına keçən Aysel arzularını dilə gətirdi. Bugün sevincimin həddi hüdudu yoxdur, amma onu deyim ki, mən bir il öncə ağır itki yaşamışam. Demək olar ki, bu ağır itkidən sonra istəyərdim ki, biraz üzüm gülsün. Bax, bu o ətrafımda olan dostlarımın sayəsində, çünki mən doğrudan da istəyərdim ki, artıq bundan sonra pis günlər yaşamayım. Bu özəl gündə dostları da onun yanında idilər. Aysel, mən sənə xoşbəxtlik, uğur arzu edirəm. Çünki onlar səninlə olanda həyatında hər şey çox gözəl olacaq. Səni sevirəm, çox istəyirəm, uğurlarım bol olsun. Aysel, təbrik edirik. Öpürürüm, Aysel. Çox xoşbəxt ol. Amin. Xoşbəxt olasan, o gün olsun, inşallah yaxşı qismət olsun. Toyunu görək. Hər şey gözəliyi onun olsun. Təbrik edirəm Aysel, doğum günün mübarək olsun əzizim. Mən də Aysel xanımı ürəkdən təbrik edirəm. Ömrü uzun olsun, üzü daimə gülsün. Aysel kişi kimi qızdır. Və biz həmişə Aysel'in yanındayıq, həmişə onunla bir yerdəyik. Onu təbrik edirəm, xoşbəxt olsun. Nəfəs ilk dəfə Zeynəb Həsəni haqqında danışdı. Əlaqə saxlayırıq hər gün və bilirəm artıq necədir, nə vaxt gəlir. Xəstəliklə bağlı da elə biz ilk... İndi şükür Allaha yaxşıdır. İlk olaraq bərabər bir yerdə getdik, onu öyrəndik biz Türkiyədə. Artıq xəstəliyin nə olduğunu orada bildik və 4 gün orada qaldıq. Çox çətin günlər oldu təbii ki, amma mən düşünürəm ki, elə dost dar gündə tanınar. Həkimlər artıq hər şeyin yaxşı olduğunu deyir. 99% hər şey yaxşıdır. 1% ola bilər ki, nəsə qaraltı olsun. Amma inşallah ki, onu da şükür Allaha ki, hər şeyə çarə var. Dərman vasitəsi ilə atlatar inşallah. Biz də öz növbəmizdə həmkarımızı təbrik edib ona həyatında uğurlar arzulayırıq.